Vətən müharibəsinin 36-cı günü. Döyüş əməliyyatları əsasən cəbhənin Ağdərə, Ağdam, Xocavənd, Qubadlı və Zəngilan istiqamətlərində davam edildi. Ordumuzun cavab tədbirləri ilə düşmənin 8 müxtəlif tipli topu, 2 rabitə gülləsi məhv edildi. Vətən müharibəsinin 36-cı günündə Prezident İlham Əliyev Türkiyənin Xarici İşlər Naziri Mövlud Çavuşoğlunun başçılıq etdiyi nümayəndə heyətini qəbul etdi və haqlı savaşımızdan söz açdı. Mən bu müddət ərzində dəfələrlə bildirmişdim ki, biz istəyirik ki, bu məsələ artıq danışıqlar masasında çözülsün, öz həlli tapsın. Ancaq Ermənistan buna imkan vermir. 3 dəfə elan edilmiş atəşkəsi köpürcəsində pozmuşdur. O cümlədən Gəncəni bombalamışdır balistik raketlərlə. Ondan sonra Bərdə şəhərini bombalamışdır və çox saylı itkilərimiz olubdur. Bir daha Ermənistanın qeyri-insani davranışını göstərir və onu göstərir ki, onlar sülh istəmirlər. Onlar istəyirlər ki, bu işğal əbədi olsun və bizim ordumuz tərəfindən azad edilmiş yaşayış məntəqələrini yenidən işğal etmək istəyirlər. Və müharibənin davam etməsinin əsas səbəbi də məhz budur. Düşmənin bu arzusu da ürəyində qaldı. 1 noyabr 2020-ci il tarixində Ermənistan silahlı qüvvələrinin hərbi yük maşınları partladıldı. Zəngilan istiqamətində düşməndən növbəti hərbi qənimətlər götürüldü. Ermənistan ordusunun 2 ədəd qrad, 2 artilleriya bateriyası, hərbi avtomobil korteci sıradan çıxarıldı və xeyli sayda canlı qüvvəsi məhv edildi. Düşmən isə nifrət və qəzəb hissi ilə meşələrə od vururdu. Döyüş meydanında məğlubiyyətin dırnaqarası qisası məqsədi ilə mülki obyektlər hədəf alınır. Bu isə bizim döyüş əzmimizi sındıra bilməzdi. Ordumuz qələbəyə addımlayırdı. Tarixi qələbəmizə 8 gün qalırdı.